Alimlər paket çaylarda həşərat qalıqları aşkar edib. Almaniyanın Trier Universitetinin alimləri iddia edir ki, bir çay paketində vaxtilə bitki ilə təmasda olmuş yüzlərlə növ həşəratın izlərinə rast gəlmək olar. Böcəklər Avropa və Asiya xalqlarının ənənəvi mətbəxinin bir hissəsi deyil. Bununla belə, yerli sakinlər bilmədən mütəmadi olaraq onları yeyir, daha doğrusu içirlər. Alman bioloqları çay paketində ekoloji DNT-ni analiz ediblər. Onlar bir paketdə minlərlə həşərat növünün yüzlərlə genini aşkarlayıblar. Alimlər bu barədə Biology Letter jurnalda məqalə dərc edib. Almaniyanın Trier Universitetindən Henry Krehenwinkel bildirib ki, bir həşəratın DNT-sinin yarpaqda qalması üçün onu bircə dəfə dişləməsi kifayətdir. DNT açıq günəşdə ultrabənövşəyi şüalarla tez məhv edilir və ya su ilə asanlıqla yolulur. Lakin əzilmiş çay yarpaqları qapalı qaldığından DNT fincana daxil olana qədər strukturunu qoruyur. Henry Krehenwinkel özü etiraf edir ki, qəhvəni çaydan üstün tutur. Çünki qəhvə dənələri qovrulur. Bu zaman isə istənilən DNT parçalanır. Paket formalı bir dəfəlik çaylarda minlərlə həşərat DNT-sindən ziyadə plastik hissəciklərin olduğu da iddia edilir. Bu barədə City Hospital'ın həkimi, gastroenteroloq, hepatoloq Türkan Aliyarva danışıb. Belə bir araşdırma aparmışlar 2019-cu il Amerikanadan McKinney Universitetində və sübut etilmişdir ki, bir paket çayın içərisində təxminən 11,6 milyard mikroplastik və 3,1 milyard daha kiçik nanoplastik parçacıqlar mövcuddur ki, bu da bir insanın bir il ərzində udduğu plastik hissəciklərin sayından qat-qat çoxdur. Belə ki, bir insan ortalama bir il ərzində 50 min mikroplastik hissəciyi uda bilir. Hansı ki, bu mikroplastik hissəciklər dünyanın dörd bir yerində var, havada, suda, torpaqla, çaylarda, ən dərin okeanlarda, şişə suların içərisində və eləcə də dəniz məhsullarında da toplana bilər. Eyni zamanda istifadə etdiyimiz çay paketinin formasına da diqqət yetirməmiz lazımdır. Belə ki, piramid formalı paketlərin mikroplastiklə zəngin olma özəlliyi daha yüksəkdir və dolayısıyla əgər paketin içərisində çayı görə bilirsinizsə, yəni əmin olun ki, plastiklə zəngindir. Çünki heç bir marka, heç bir firma çay qutusunun üzərində o paketlərin plastikdən və yaxud da ki, kağızdan olduğunu qeyd etmir. Yəni, dolayısıyla markasından, qiymətindən asılı olmayaraq, hər bir paket çaya mikroplastik daşıma riski vardır. Həkim bir dəfəlik paket çayların zərərlərindən də bəhs edib. Zərərlərinə gəldikdə isə tək bir mikroplastiklə yetinmir və bir çox kanserogen maddələr də vardır içərisində. Hansı ki, bunlar həm xərçəng riskini tətikləyir və eyni zamanda hormonal balansımızın pozulmasına gətirib çıxardır. Ən çox zərər görən orqan isə əsasən mədə bağırsaq və ağciyərlərdir. Həm nəfəs yolu ilə udulması, həm də həzm sistemi vasitəsilə udulması nəticəsində bu mikroplastik hissəciklərin immun sistemimizdə zəiflətdiyi sübuta yetirilmişdir. Ona görə də dədə-babalarımızdan qalan dəmləmə çay istifadə edərək həm ətraf mühiti qoruya bilərik plastiklərin çevrə kirliliyindən və eyni zamanda sağlamlığımızı da qoruya bilərik. Sonda doktor Türkan Aliyarova dəmləmə çayın sağlamlıq üçün daha faydalı olduğunu vurğulayıb.